Salam kızlar, necəsiniz? Hoş gəlirsiniz yeni bir bloguma. Bugün yanvarın 13-üdür. Bugün çox işlərim var. Magazinə gedəsiyəm. Onun üçün biraz tələsiyirəm. Alışveriş eləyəsiyəm. Balaca doğulmamış balam üçün. Yoldaşım gəlməmiş. İstəyirəm. Həm video paylaşam, həm də magazinə çatırım. Yeməyimi tez pişirim, tez aradan çıxsın. Duxovkada cücə qızardacam, kartoşka ilə bərabər. Mənim böyük uşaqlarım çox sevirlər bunu. Hətta gündə pişirsəm, atqaz eləməzlər. Yəni, o dərəcədə sevirlər. Qızlar, gördüyünüz kimi cücəmi yumuşam, doğramışam. Kartoşkaları soyub, doğradım, üstünə attım. Biraz duz, istot, bir de pripravalardan, cücə pripravası döktüm, sarımsaq. Qızlar, mən keçub da atıram, biraz da bir çay qaşığı qarçıca, bir de ki, xren. Xren attım, çox xoşumuza gəlir, çox sevirik, dadı çox güzel olur. Artık her şeyini attım. Bunları güzelce karıştırıp yarım saat saxladım. Sonra sobaya düzdüm. Sininin içine. Artık uje sobam kızıp biraz sinem duru yağ attım. Cüzeleri çinayı güzelce yerleştirim, sobaya verim. Artık sobadadır. Göndərək bunlar pişsin. Biz başlayaq başqa işlərimizə. Biraz qablarım var. Qablarımı yuma istəyirəm. Qızlar, bir də ki, şuba salatı hazırladım. Amma onu sizinlə paylaşa bilmədim. Çünki tələsiyirdim. Sözün düzüm. Çox tələsiyirdim. Gidəsiydim hatta. Yoldaşım yuxarı çıxmadı evə. Deyirsən, düş aşağı, gəlmişim daha işdən artıq. Gidək tez olsun. Onun da başqa işləri var idi. Düzdür, sözün düzü videoyu bir çəkmişəm. Necə pişirirəm, necə soyuram. Zərdiyi, pazıyı, belə şeyləri. Amma necə hazırladığımı paylaşmamışam. Üzürü hesab edin. Axırda, videonun axırında şəkil qatmışam. Çünki onu da kızım çəkə bildi, çəkib mən atmışdı, mən dükkanda olanda. Deyir, mama deyir, sən gələnə tən biz bütün yiyəcəyik onları. Halal halal, xoşlar olsun. Mən əslində gələndə salatın yarı faizi yox idi. Elə yaxşı ki, şu axı şəkil satmışdım. Nə eləyək, başqa zaman inşallah başqa bloklarımda paylaşaram. Həmən salatı. Əslində o pazı salatına, çuğundur salatı, yəni patşubu deyirlər ruslar, rus salatasıdır yəni. Ona ruslar içinə balıq qat atırlar. Mən balıq sevmədiyim üçün, bizdə bir ilə sevən yoxdur deyə cücə döşü attım, toyuğun döşünü attım, toyuğun döşündən düzəltdim.
Kızlar, budur bax, pazı. Biz Gürcüstan millətiyik. Gürcüstanlılar pazı deyirlər. Amma Azərbaycanda yaşayan Azərbaycanlar buna çuğundur deyirlər. Əgər səhv deyiləmsəm, zərdiyə, yer çökünə biz zərdə deyirik. Azərbaycanda yaşayanlar, Azərbaycanlar yer çökü deyirlər. Amma biz zərdə deyirik. Bilmirəm, bəlkə Azərbaycanda yaşayan bəzi kənddən kəndə fərq var, bəlkə orada da deyən var zərdə, amma mən bilmirəm. Siz necə deyirsiniz? Yorumlarda yazın. Mənə də çox maraqlıdır. Cücəm artıq biraz pişib. Onları ətləri üzündə olduğuna görə tez pişib. Onları biraz belə çörmək lazımdır. O bir üzü də pişsin. Salatın kartoşkasını soyuram. Düzdür, belə videolar dediyim kimi hamısını çəkmişəm. Amma hazırladığımı çəkə bilmədim. Çünki vaxtım sovsiyem az qalmışdı. Çox az qalmışdı. Onun üçün. Artıq pişirirəm. Qazanda bu cücədir. Toyuğun döşüdür. Pişir. O bir qazanda da kartoşka yasmışam. Zərdə yadımdan çıxmışdı qızlar. Yəni yer çöçü. Onu da soyum. Təmizləyim. Onu da atım. Pişsin. Qızlar, artıq yeməyim pişdi. Servis eləyə bilmədim dediyimə görə tələsiyirdim. Biraz da paltarlarım var idi. Dedim ki, nə, gələndə ütüləsəm, bilirəm bir yana gedib gələndə pis günə düşürəm. Dediyim kimi hamilə olduğum üçün çox pis keçirirəm hamiləliyimi. Hətta çox belə halsız oluram. Hər gün deyirəm, yeni bir blog çəkim, yeni bir şey eləyim. İnanın Allaha, için eləyə bilmirəm. Elə işə başlayanda başlayıram, tez işimi görəm, qutaram. Sonra bir yana gedəm. Bir yandan gedib gələndən sonra, hətta maşında gedib gəlirəm. Amma yenə də belə pis günə düşürəm. Çox həddən düşürəm, çox halsız oluram. Gələndə elə nə yerimi bilirəm, nə duruşumu bilirəm onun dərdindən. Getməmişdən qabaq hər şey işimi görmək istəyirəm. Biraz paltarım var idi, dedim onları da ütüləyim. Yoxsa əldən qalanda elə bil 20 gün qalır. Dədə babaların bir belə sözü var. Nənəm heç hər deyərdi, rəhmətlik. Deyir, bala deyir, əldən qalan iş 20 gün qalır. Əgər bir işi görmək istəyirsən, sən loçu gör, zarani gör, qutarsın. Onun içimi istədim, biraz paltarlarımı ütüləyəm, sonra çatırım, gedim. Əslində qızım var, 14 yaşında böyük qızım var.
Ona deyirəm, burdan onu zastavlet eləyirəm, ütüləsin, mənə kömək eləsin. Amma məktəbdə olduğuna görə kömək edə bilmədi. Qızlar, artıq mən getdim, gəldim mağazinə, aldım nə lazımdı. Düzdür, mağazini çəkmədim. Vaxtım olmadı, inanın Allaha, vaxtım olmadı. Bir də yoldaşım demirəm, tələsirdi. Başqa işləri var idi, oraya gedəsiydi. O çünki çəkə bilmədim də onun dərdini. Biraz belə paltarlar aldım. Balaca bəbəş üçün. Allah içinizdə olmayanlara da qismət eləsin. İstəyənlərə Allah hamıya versin. Qızlar, bir də ki, ilk blokumda video çəkəndə mağazinə girmişdim. Next mağazinə. Çox bahalı mağazindir. Orada hətta demişdim ki, sifariş vermişəm. Həmən o paltarlar da buradadır. Bir də göstərəcəm. 5 komplekt çox ucuz almışdım, çox indirimdə almışdım. Onların malları doğru-doğru farklıdır. Bu aldıqlarımdan da onların malları çox gözəldir, çox xoşuma gəldi. Bunlar elə bil rasiskidir bu aldıqlarım, bugün aldıqlarım. Amma o biri paltarlar çox gözəldirlər. Qızlar, buna kokon deyirlər, yəni bələkdir güya. Zamoku var. Uşağı giyindirəndə bunun içinə atırsan, uşaq yaxcana güya. Əli qolu oynatmadan ya şirin yatır. Bu
Bunu Wildberries saytından zakazlamışam. Bu paltarları, bax bunları deyirdim, next paltarları bulardı. Bunları sifariş vermişdim, yaxşı indirimdə. 5-i bir yerdə, 5 komplekt bir yerdə çox ucuz almışdım. Bunları da sizinlə paylaşmak istedim. Kızlar, artık videomun sonuna geldim. Beğenmeyi unutmayın. Like atmayı unutmayın. Sağ ol ki siz varsınız. Helalik.